Vaxtınız xeyir dostlar. Dövlət İmtahan Mərkəzinin ədəbiyyatdan nəşr etdirdiyi sinif testlərinin artıq bir neçə mövzunun izahını vermişəm. Bu gün də Nizami Gəncəviyə aid olan mövzunun suallarının izahını verməyə çalışacağım. Vaxt itirmədən keçə suallara. Yenə bildiyimiz kimi əvvəldə 5 ədəd açıq tipli, mətn tipli testlər verilibdir. Nizami Gəncəviyə aid də verilən bu mətn tipli tapşırıqda Nizami Gəncəvinin qəzəli verilmişdir. Yenə də siz bu mətn tipli tapşırıqla tanış olmaq istəyirsinizsə videonu bəyəndirib qəzəli oxuya bilərsiniz və sonra tapşırıqların izahına qulaq asa bilərsiniz. Əgər video görüntüləri də keyfiyyətli olmasa, kimdə bu vəsait varsa orada suallarla tanış ola bilər. Deməli, altın xətt çəkilmiş misrada bədii təsir vasitəsini müəyyən edin və ona aid xüsusiyyəti yazın. Altın xətt çəkilmiş misra Əziz ömrü şirin tut ki, keçər bərbad olar qafil. Bu misrada bədii təsir vasitəsi olaraq epitet və metafor işlənmişdir. Epitet, ona aid deyil xüsusiyyət. Epitet nədir? Nə bilir? Əziz ömür olur, əziz insan olur, əziz bir yaxın bir şəxs olur. Ona görə burada epitet var. Epitet kimi götürüb bunu və köçmə var. Əziz ömür şirin tut ki, keçər bərbad olar qafil. Şirin tutmaq olmur. Nəyisə başqa bir məsələn qələm tuta bilərsiniz. Dəftəri, kitabı tuta bilərsiniz. Ömrü işini tutmaq olmur. Ona görə də burada metafor var. Onun da xüsusiyyəti köçürmədi. Köçürmən alamətlərini də qeyd etdim. İkinci tapşırıqa keçək. Qəzəlin forma və məzmununu nəzərə alaraq cədvələ tanımlayın. Məzmunu istimai məzmunlu əsərdir. Sənin tanış olduqdan sonra biləksiniz. Burada Nizami Gəncəvi cavanlıq barədə həyatın ömrün illəri barədə məlumatlar verilibdir. Mövzusu ictimaidir. İdeyası burada qeyd edib ki, Nizami zamanın qədrini bilməyə səsləyir, vaxtın qədrini bilməyə səsləyir. Hər bir insanı, hər bir şəxsi. Forması isə ikili şeir formasında yazılmışdır. Qəzəl formasındadır, qafiyə quruluşu A, B şəklində qafiyələnibdir. Forması da budur. Üçüncü tapşırığa keçək. Keçin rədifli şeirin qəzəl olduğunu əsaslandıraraq klasteri tamamlayın. Yəni, bunu nə ilə sübut edə bilərik ki, qəzəldir. Keçin şeir vahidi beytdir. İkili şeir şəklində qafiyələnibdir. A, B, A, C, A şəklində qafiyələnibdir. Sonda şair öz təxəllüsünü verir. Həcmcə qısadır 7. Bildik ki, qəzəlin həcmi 7-10 beytdən ibarət olur və sonda şair öz təxəllüsünü verir. Bunlarla biz sübut edə bilərik ki, bu əsər qəzəl janrındadır. Keçək növbəti suala. Dördüncü sual. LRV diaqramına əsasən doğru fikirləri müəyyən edin. Üçüncü beyt və ikinci beyt. Beytdə epitet işlənmişdir. Üçüncü beytdə, bəli, Bəyxan qeyd etdiyimiz beytdir, epitet işlənmişdir. Şair bir sıra əxlaqi məsələlərə toxunur. Bu fikri təkcə üçüncü beytə yox, həm də ikinci beytə aid etmək olar. Ona görə burada səhvlik var. Yəni, ikincini düz olaraq doğru fikir kimi götürə bilməliyik. Sonra hər bir insan ona verilən ömrü mərd və mərd yaşamalıdır. Bu beytlərdə bu fikrə, yəni rast gəlmə ortaq xüsusiyyət kimi götürmək olmaz bunu. Yəqin ki, siz indi qəzəli oxudursa, mənə razılaşarsınız. Fikir bədii sual şəklində ifadə olmuşdur. İkinci beytdə bəli, bədii sual şəklində ifadə olmuşdur. Bədii təzaddan və inversiyadan da istifadə edilmişdir. Bəli, misraları göstərmək üçün sizə ikinci beyti göstərim. İtən gəncli sorağı ilə qocalar yer süründükcə gənc, qoca, bədii təzad var və
Sual, fikir, sual, bədii sual şəklində verilmişdir. Büküldü bel, bu mümkünmü ömür daim keçsin, cavan keçsin. Burada da bədii sualdan istifadə olmuşdur. Deməli, burada cavabımız olacaq 4, 5 və 1. B-də işlənmişdir. Bəyanatların 3-cü B-də qeyd etdiyim kimi B-də işlənmişdir. 1, 4, 5 cavabımız olur C. 5-ci sual. Qəzəlin məzmununa uyğun gələn ifadələri müəyyən edin. Qocalar itən gənclik illərinə sonralar yaşadıqca ömür də tükənir. Bəli, elə ilk misralardan bu fikirə rast gəlirik. Cavanlıqda daş daşı, qocalıqda yaşı, belə bir fikirə rast gəlmirik. Canı verib can almaq olsaydı, yaxşı ilə yamanın nə olduğunu dərk edərdin. Bəli, orta beytlərin birində bu fikirə rast gəlirik. Doğru cavabımız 1-3. Süleymanla Qalmanın dünya sənində qalmaz bu fikirlərlə. Bu fikirlər əks olmamışdı. Qəzəldə cavabımız olur 1-3 C variantı 5-ci sualımız C. 6-cı sual 700 Nizami Cəncəm 700 yolu poemasında müxtəlif problemlər qaldırılaraq nəyə nail olmaq şair nəyə nail olmaq istəyir? Yaratdığı obrazla zamanı hökmdarına yol göstərmək istəyir. Bəli, məhəbbətin gücü ilə insanın tərbiyə oluna biləcəyini sübut etmək istəyir. Bunu Xosrov və Şirin poemasına rast gəlir bu fikrə. Dövlət işini başqalarına etibar etməklə yaranan fəlakəti əks etdirmək. Bu da məhz 700 poemasına aiddir. İnsanı kölə vəziyyətinə salan adəti aradan qaldırmaq, bu isə Leyli və Məcnun poemasına aid fikirdir. Cavabımız olur burada 1-3 D variantı. 6-cı sual D. 7-ci sual. Sual işarəsinin yerinə hansı əsərin adı yazılmalıdır? Qadın ləyaqətinin ucalığı, təmiz əxlaq, məhəbbəti insanı saflaşdıran, əcibləşdirən bir hiss olduğunu Xosrov və Şirində görürük. Dövlətin ağıl və ədalət idarə olması məhz bu da Xosrov və Şirin poemasının adı xüsusiyyətdir. Cavab olur C variantı 7-ci sualda. 8-ci sual. Biri Leyli və Məcnun poemasının əsas xüsusiyyətidir. İnsanları hüquqsuz vəziyyətdə saxlayan adətlərə baxışları etiraz məhz bu Leyli və Məcnun xüsusiyyətidir. Digər variantlara baxaq. Xalq və dövlət üçün cavabdeh olan insanın ən birinci vəzifəsi borcu fikri qabartmaq. Aha, xalq və dövlət üçün cavabdeh olan insanın ən birinci vəzifəsi borcu fikrini qabartmaq. Bu 7 gözəl poeması üçündür. Ağıllı davranışı ilə məğrur şahı tədricən dəyişdirə bilmək. Bu Xosrov və Şirin poeması üçündür. C variantındakı fikirlər müxtəlif məqalət və hekayələrdə köməyə yaşadığı dövrün hadisələrini humanist münasibət. Bu da Selah Xəzinəsi poeması üçündür. Xalq və dövlət üçün cavabdeh olan şəxsə vəzifə borcunu başa salmaq. Bu da 7 gözəl poeması üçün olan xarakterli xüsusiyyətdir. Leyli və Məcnun poeması üçün olan xüsusiyyət isə A variantında verilən fikirlərdir. 9-cu sual. Klassiyi tamamlayan fikirləri müəyyən edin. Nizami Gəncəvinin İskəndərnamə əsərində İskəndər alimlərlə daim ünsiyyətdədir. Bəli, ağıllı tədbirləri xeyirxahlığı ilə şöhrət qazanır. Bəli, dövlət işini bir müddət vəzirinə tapşırır. Bu 7 gözəl poemasındadır. Dünyanı dolaşır, insanları həqiqət yoluna dəvət edir. İskəndərin poemasında məhz İskəndərə xüsusiyyətdir. Nüşabənin qarşısına duz çörəklə çıxır. Xeyr, belə bir fikirə rast gəlmirik. Dövrün ən yaxşı alimlərindən mükəmməl dərs alır. Bu da doğru fikirdir. Cavabımız burada 1, 3, 5, 9-da C variantı. 10-cu sual. Açıq tipli sualdır burada. Səhv nəticə əlaqəli cədvəldir. Nizami Gəncəvinin İskəndərnamə poemasına əsasən cədvəli tamamlayın. Səbəb və nəticələr verilmişdir. İskəndər Nüşabənin sarayına elçi kimi daxil olur. Nəticədə isə ağıllı Nüşabə onun İskəndər olduğunu bir neçə dəlillə sübut edir. Daha sonra bu fikir, daha sonra ikinci də tamamlamaq nəticəni. Nüşabə İskəndərin qarşısına qaşla dolu qab qoyur. Bu səbəbdən nəticədə İskəndər öz səhvini başa düşür, anlayır öz səhvini. Nəticədə bu olmalıdır. Sonra üçüncü də səbəb buraxılıbdır. Nəticəni oxuyaq, oradan səbəb çıxarda bilərik. Şah ona göstərilən bu xidmətdən çox razı qalır. Deməli, Nüşabə, buradan belə nəticə çıxır ki, Nüşabə onu süfrə açır, onu yaxşı qonaqpərvərliklə qarşılayır və şah ona göstərilən bu xidmətdən çox razı qalır.
Keçək 11-ci suala. Birində yoğunluq pozulmuşdur. Dara təkəbbürlü, ədalətsiz, zalım bir hökmdardır. Feilləqus ədalətli tədbirlidir. Pələngər qonşu ölkələri işğal edən talançıdır. Niqumaş böyük sərkərdə yox, böyük bir alimdir. Cavabımız olur D. İskəndər məzlumların zalımı zülmündən qurtaran böyük hökmdarı, bu da doğru fikirdir. Cavabımız olur 11-də D. 12-ci sual. İskəndərnamə poemasından Nüşabə bu sözlərlə İskəndərə nəyi bildirmək istəyir? Elşət Tünətliyəm olsam da qadın hər şey bəllidir mənə dünyanın. Bir qadın olsa da dünyanın işlərindən baş çıxara bilir. Bəli, İskəndərdən ona qadın kimi hörmət etməsini istəyir. Bu fikirlər bu misralarda əks olunmuşdur. İskəndərlə mübarizəyə hazır olduğunu, müharibəyə hazır olduğunu bildirir. Xeyr, ölkəsinin işlərini İskəndər tapşırmaq istəyir. Əslində belə bir fikir yox idi. Ölkənin abadlığına, firavanlığına nail olduğunu bildirir. Bəli, cavabımız olur 1, 5 A variantı. 13-cü sual İskəndərin poemasında götürülmüş bu parçada şair nəyə işarə edir? Hansı bir dövlətdə verdi nəhayə kəyan adətinə göstərdi hörmət? Burada İskəndər İrana hücumunda, yəni Daranın müharibəsindən bəhs edir. O hissədə verilibdir. Yəni Daranın ölkəsinə İskəndərin hücumu, İskəndər Daranın ölkəsinə hücum edir və kəyan adətinə hörmət göstərir. Cavabımız olur 13-də A variantı. 14-cü sual. Nümunədə hansı bədii təsvir ifadə vasitəsi işlənmişdir? Sonra Nüşabənin yaqut dodağı, hansı dodağı? Yaqut dodağı burada epitet var. Yaqutla bəzədi bütün torpağı. Burada ifadə vasitəsi inversiya var, bəzədi. Bir də köçürmə var. Yaqutla bəzəyə bilməz. Torpağı, yəni belə deyək də daş qaşla insanı bəzəyə bilər. O xüsusiyyət köçürülübdür. Torpağın üzərinə bəzəmə xüsusiyyəti köçürülübdür. Cavabımız olub 1. 2, 4 A variantı. İskəndərnamə əsərlə bağlı hansı fikirlər diaqram çəkilməsində verilə bilər? İskəndər, Nüşabə, Feiləqus taxt tacı sahib olandan sonra xeyirxah işləri ilə şöhrət qazanır. Ortaq xüsusiyyət hər üçünə kimi, hər üç belə deyək, dövlət başçısına, hökmdara bu xüsusiyyət verilə bilməz. Elçi sifəti ilə gələn hökmdara dərs verir. Bu ancaq Nüşabəyə aiddir. Hökmdarı olduğu ölkədə ədaləti, sülhü, əmin-amanı bərqərədir. Bəli, hər üçünə aid ola bilər. Əhalinin firavan yaşamasına çalışır. Bu da hər üçü hökmdara aid ola bilər. Qonşu ölkələrin var dövlətini talan edir. Bu ortaq xüsusiyyət kimi götürə bilməz. Cavabımız olur 3, 4, C variantı. 16-cı sual. İskəndərnamə poemasına götürülmüş bu parça ilə bağlı səhv fikir. Dedi, ey uğurlu böyük tacdar, zəmanə başlara çox oyun açar. Düşünmə, hörmətim çoxdur, bunu bil. Bu ev öz evindir, başqa yer deyil. Məsnəvi formasına yazılmışdır. Doğrudur. Bilirik ki, məsnəvi 2-2 qafiyələnir. Yəni A, B, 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 C, C şəklində qafiyələnir. İskəndərin Nüşabə ilə görüş hissəsindən doğrudur. Nüşabə ev sahibi kimi İskəndərə böyük hörmət göstərir. Bu da doğru fikirdir. Qafiyələr tamdır, yəni zəngindir. Xeyr, tam qafiyələr üçün gərək sözdəki hər bir heca növbəti misaldakı qafiyələrin sözlə tam olaraq uyğun olsun. Məsəl üçün, burada tacizlər açar. Burada ancaq ar-ar hissələri uyğun gəlir. Yəni, natamamlıq var, tamlıq yoxdur. Ona görə qafiyələr tamdır deyirsə, bu səhv fikirdir. İskəndər tərəddüd etməkdən çəkindirir. Bu da tamamilə doğru fikirdir. Cavabımız burada olur. D variantı. 17-ci sual Nizami Gəncəvi lirikasında diqqəti çəkən cəhətlər insana dərin məhəbbət. Sufi məhəbbət təranımı xeyr, sevginin insanın ülviliyi. Bəli, bu fikir doğrudur. 1-3 dövrün ənənəsindən kənara çıxır. Bu da yanlış fikirdir. Cavabımız olur 1-3 D variantı. Arkadaşlar, burada videonu dayandırmak istedim. Çok uzun olmasın çünkü YouTube kanalını yerleştirdim de sonra siz de yaxşı tez bakabilirsiniz. Tez ben de tez yükleyebilirim diye. Burada videonu yekunlaşdırıram. Növbəti dərslərdə, video dərslərdə görüşənə dək hələlik ümid edirəm ki, video izahlarım ürəyinizcə olur. Fikirlərinizi, təkliflərinizi rəy bölməsinə qeyd etməyi unutmayın. Hələlik.